Dudağının boyası gün batışı kırmızısı. Boyu 1.72. Sarı gümüşü saçlar. Metrodan çıxan kimi sənə zillənir acılar. Və sən də hiss edirsən ki, gözlərinə gedən yolda tıxac var. Sənə dost məsləhəti. Hər zaman biraz saxla sevginin yanındakı. Çox danışanlardan və çox susanlardan çəkin. Fırtınaya hamilə hər sükut eynəkli qız. Bir də güvən ipini tarım tut eynəkli qız. Üzünə gülən kəslər arxanca danışdılar. Təhqirə də keçdilər, sərhədə də aşdılar. Bilirsən, bunlar biraz ləyaqət məsələsi. Səni düşünənlərin səni təhqir etməsi, pişik ət məsələsi. Səmanəmiz körlanıb eynəkli qız. İnsanların içindən insanlıq uğurlanıb, nə qalıb eynəkli qız? Unutma eynəkli qız. İnsanları qudurdur təbəssüm, səmimiyyət. Sən xitab formasını sidən sənə dəyişmə. Aramıza yaraşır mesafəsiz ünsiyyət. Dünən kimi bugün də vakumlu, oksigensiz beyinlər yetişdirib silindirir cəmiyyət. Tərgid inanmışsın. İnandığın çox şeyin sonunda peşmanlığı var. Onsuz da eynəkli qız. İnsanların sifəti bir deyil, iki deyil. Sonsuzdur, eynəkli qız. Bir də səni ant verirəm, sənəsiz lərfin ölmüşü. Soyğun olsa, kiminsə pencəyin geyinmə. Üşü, doyunca üşü. Şərəfsizə bir pencəy dövümd olar. Vicdanında çat olanlar pencəylə geyindirər, xəyalında soyundurar. Baxa, səni and vermişəm, sən əzizlər gün ölmüşü. Üşü, doyunca üşü. Bax, dost kimi deyirəm. Mən hamıdan qaçıram, sən də qaç eynəkli qız. Zamanəmiz körlanıb, gözlərini dörd aç, eynəkli qız.